Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Bizim bugünkü mövzumuz deprichastie, yəni feili bağlama. Ola bilər ki, feili bağlama deyəndə yadınıza düşməyə bilər ki, bu hansıdır, amma biz feili bağlamanı gündəlik həyatda çox işlədirik. Hətta feili sifətdən də daha çox. Feili bağlama məsələn, yaxınlaşaraq toxunmaq və yaxud da yaxınlaşıb toxunmaq e, yaxınlaşaraq indiki zamanda, yaxınlaşıb keçmiş zamanda. Bu iki söz adlanır feili bağlama və necə sualına cavab verir. Necə toxunmaq? Yaxınlaşaraq toxunmaq və yaxud da yaxınlaşıb toxunmaq. İndi baxaq rus dilində biz bunu necə yaradırıq? E, məsələn, slushat feilini götürürük. E, bir şeyi də qeyd edeyim ki, e, indiki zaman ə feili bağlamaları yaratmaq üçün biz istifadə edirik NSV feillərdən. Və sluşat feilini biz işlədirik üçüncü şəxsin cəmində, yəni onlar dinləyirlər. Olacaq anye sluşayut. İndiki zaman de pričesyanı yaratmaq üçün isə biz a və ya sufiqlərindən istifadə edirik. Burada necə bilərik ki, biz hansını işlədəcəyik? Əgər baxın sluşayut u Yu gəlirsə a-dan sonra biz burada yut hissəni atırıq sözdən və ya qoyuruğun yerinə olur sluşaya yəni dinləyərək. İndi də cümlədə baxaq. Məsələn, fikira sluşaya muziku ya pisala statyu. Dünən mən musiqi dinləyərək və yaxud da musiqi dinləyə dinləyə məqalə yazırdım. İndi isə keçmiş zamanda biz deperçasiyanı necə yaradırıq ona baxırıq. Keçmiş zamanda da biz S və feilini götürəcəyik. Deməli, "suşat" feilinin SV variantı olur pasluşat. Və ə, keçmiş zaman feili bağlama yaratmaq üçün bizə sadəcə olaraq həmin feilin məsdər formasından t və miqiznağı atmaq kifayət edir. Biz onu atırıq yerinə ə v və ya da vşı sufiksini yazırıq. Olur ya posluşav ya da posluşavşiy. E, posluşavşiy yəni vşinən olan sufiks e, çox nadir istifadə olunur. Əsasən v sufiksi istifadə olunur. İndi biz eyni cümləni bu formada qura bilərik. Fichira posluşav muziku, ya yəni napisala statyu. Dünən mən musiqiyə qulaq asıb məqaləni yazdım. Yəni 1-ci musiqiyə qulaq astım, bitdi, daha sonra məqaləni yazdım. Növbəti felə baxırıq. Növbəti felimiz slushat. Yəni eşitmək deməkdir. Ümumiyyətlə slushat və slushat feillərini tez-tez səhv salırlar. Slushat dinləmək, qulaq asmaqdır. Slushat isə eşitməkdir. Yenə biz Edri bunu 3-cü şəxsin cəmində olur anni sl şat. Görürsüz 1-ci də sl şayd olurdu. Burda isə sl şat. Burda isə nəyin edirik? Biz sadəcə olaraq t-ni sonuncu samitə silirik və a olduğu kimi yerində qalır. Ümumiyyətlə burda əslində bu a və t silinir, yerində a sufiksi yazılır. Sadəcə ə, biz bir hərfi silib, bunu yəni yerində olduğu kimi ə, saxlamaq olursa, nəyə görə özümüzü çətinə salaq. Amma bilin ki, yəni sondan atı atılır, az sufiksi yazılır. Sadəcə biz daha sadələşdirmək üçün sadəcə tığını biz oradan silsək kifayət edir. Və bitməmiş tərs feili bağlama olur slışa. Cümlədə baxırıq. Слыша их разговор я проверяла документы. Onların danışığını, yəni söhbətini eşidərkən mən ə, sənədləri yoxluyurdum. İndi isə biz bitmişdərs feli bağlama yaradırıq və s və feli götürürük. Слышать felinin s və qarşılığı olur uslyshat. Eyni ilə bayaqki qayda ilə sondakı t və miaqki znaka atırıq olur uslishav. Cümlədə baxırıq. Uslishav ih razgovor ya bystro проверила документы. Onların danışığını eşidib mən tez sənədləri yoxladım. Yəni birinci eşitdim səslərini və sonra sənədləri tez yoxlayıb bitirdim. 3-cü fəil isə olacaq qaydış feili, yəni siyah hissəciyi ilə. Məsələn, zanimatsya. 3-cü şəxsin cəmində olur они занимаются без buradan юца hissəni silirik olur zanimayas cümlədə işlədirik zanimayas sportom ona p'yot mnogo vodoy idmanla məşğul olarkən o çoxlu su içir indi də bitmiş tərzdə feili bağlama yaradırıq zanimatsya feilinin sb qarşılığı olur zaniyatsa V ya na bayaqki qayda ilə sondakı t miahgiznak sya sə, hissəciyini biz silirik, onun yerinə shis sufiksini əlavə edirik. Olur zanyashis. Cümlədə baxırıq. Zanyashis sportam ona vypila mnogo vody. O idmanla məşğul olub çoxlu su içdi. Mənə elə gəlir ki, bura qədər sizə hər şey aydın oldu. Ə bir qrup feillər də vardır ki, hansı ki, sonları ti ilə bitir. O feillərdə isə fərqli şəkildə bir az yaranır. Məsələn, iti, it visti, rasti. Bu feilləri ilk öncə yerinə işlədirik üçüncü şəxsin cəmində və indiki zamanda. Olur: oni idut, oni vedut, oni rastut. Və burada Sadəcə olaraq sondakı o ut hissəni biz feildən atırıq, onun yerinə ya yazırıq. Olur idia, vidia, rastya. Və bir qrup feillər də var ki, məsələn, razdavat, ostavatsakimi. Bunlarda biz 3-cü şəxsin cəmində yaradanda biraz fərqli olur. Məsəl üçün deyirik, oni razdayut, oni ostayutsya. Bu feillərdə isə bizə o 3-cü şəxsin cəmində olan formaları deyil, birbaşa məsdər formaları lazımdır. Yəni razdavat felindən yaradırıq, razdavaya, ostavatsa felindən yaradırıq, ostavayas. Bu günə olan mövzumuz da bu qədər. Sonda yenə çalışmamız var. Əgər sualınız olarsa, yaza bilərsiniz. Sağ olun, sağlamlıqla qalın.